teşkil ettiğimiz eğlenceli viktorinaya hoş gelmişsiniz. Əziz uşaqlar, öyrənməkdən çəkinməyin, problemlərdən çəkinməyin, suallara axıra qədər diqqətli olun. Burada çətin suallar yoxdur, amma həyatla əlaqəli suallarımız var. Mən Azərbaycan Dövlət müəllimi olduğuma görə burada nə riyazi məsələlər yoxdur, nə çətin təlimlər yoxdur. Həyatla yaşadığınız dövrlə əlaqəli suallardır. Sadəcə sizin də səviyyənizə görə. 9 olsaydı başqa bir təşkil edərdi. Ona görə də ancaq diqqət.